ibn Gaymə nə rahməhullahdan deyir ki, əgər insan öz dəyərini bilsəydi günah etməzdi. Allah şeytanı məs sənə səcdə etmədiyin üçün öz rəhmətindən qovmuşdur. Deyəndə ki, Adəmə səcdə et, təkəbbürlü göstərdi. Ən təhlüsü odur ki, düşməklə aranı düzəltdin, Allahdan isə uzaqlaşdın. Nəyə görə şeytanı qovub rəhmətindən? Adəmə səcdə etmədiyin üçün. Sənsə hələ də Rəbbünə səcdə etmirsən. Səci etmədiyinə görə qovulmuşdu o məlan şeytan. Tərcümsü tərcüblüsü odur ki, şeytan aras aranı düzəltdin, Allahdan isə uzaqlaşdın. Həqiqətən də çox gözəl bir hikmətli bir sözdür. İnsan yəni gərək belə sözləri düşünsün, faydalanısın. Ona görə bu dünya həyatı nədir? Fanidir. Satavəbul vucuhul cemila trabid-dünya. Bütün o gözəl üzlər, gözəlliklər hamısı o torpaqda nə olacaq? yox olub gedəcəyik. Ancaq nə qalacaq? Əməl el-cəmila, gözəl əməllər ki, o gözəl əməllər ki, sənin qəbrini nurlandıracaq. Lə iləhə ilə illah. El-hayatu qasiratan jiddan. Həyat çox qısadır. Wala tastaḥiqqa ḥaqdan. Ona görə də bu həyatda kin, həsəd, iküzlüyə ehtiyac yoxdur. Layiq deyil bu həyat. Bu həyatda iküzlüyə desən, həsəd apararsan ki, kiməsə görə Gəda sena kono zikra faqad sabah ancaq biz xatırlanacaq hamuz dunyadan köçəcək ya yaxşı xatırlayacaqlar və ya ki pis xatırlanacaq ona görə də hər zaman qəlbini xoş tut rəbbinə dualar elə ibadət elə bu dünyaya görə üzülmə onsuz da hamımızdı bu dünyadan köçü gedəcəy. Həqiqətən də çox gözəl bir faydalı sözdür. Soruşurlar Səid ibn Cübeyrdən: "Mən a'badun nas", insanlar çəsində ən abid kimdir? Dedi ki: "Abid o insandır ki, çox ibadət edən, günahlarını yada salar və günahlarını yada salanda salih əməlləri gözündə az görsənər. Qürurlanma yəni salih əməllərin çoxluğu ilə. Mömin hər zaman günahlarını yada salar. Nə qədər yaxşı əməllər çox olsa da, o yaxşı əməlləri az görər və ələyhəllah.